Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Rusiyanın Ukraynaya gözlənilən 20 yaslı hücumunun fevralın ortalarında başlayacağına dair ssenarilərin gündəmdə olduğu bir vaxtda qərb ölkələri Kiyevə silah dəstəyini davam etdirirlər. Ukrayna Kiyevləri ötən bazar günü hərbi sursat daşıyan daha bir ABŞ təyyarəsinin Kiyevə indiyini xəbər verir. Son bir neçə gündə ABŞ-dan onlarla belə reys həyata keçirilir və yüzlərlə ton silah sursat daşınıb. Daha bir NATO ölkəsi Polşa isə Ukraynaya yüngül minatanlar və əl qumbara atanlarından ibarət İri partiya silah sursat göndərməyə hazırlaşır. Bundan əvvəl Ukraynaya tank əleyhinə minlərlə NLAV raket kompleksləri göndərən Böyük Britaniya və Kiyevə hərbi dəstəyini davam etdirir. The Mirror qəzetinin yazdığına görə Böyük Britaniya ordusunun 100-dən çox elit xüsusi təyinatlısı Ukraynaya göndərilib. Onlar Ukrayna ordusunun əsgərlərinə təlim keçir və o cümlədən diversiya əməliyyatlarının həyata keçirilməsi, snayper atəşləri vərdişlərini öyrədir. Xüsusi təyinatlardan əlavə Böyük Britaniya hərbi həkimlər briqadası və qan ehtiyatla göndərib. Nəşr yazır ki, Başnazir Boris Johnson Fransa prezidenti Emmanuel Macronla gərgin danışıqlar aparıb. Onu Ukraynanı Kremlin aqressiv hərəkətlərinin müdafiə etmək üçün əməli addımlara çağırıb. Ukraynada isə hələlik təmkinli davranırlar və Rusiyanın yeni hərbi müdaxiləsinə inanmırlar. Xarici İşlər Naziri Dmitri Kulebo yerli telekanallarından birinə müsahibəsində deyib ki, mümkün Rusiya hərbi müdaxiləsi barədə qiyamət ssenarilərinə inanmaq lazım deyil. Onun sözlərinə görə Ukrayna və onun tərəfdaşları hadisələrin müxtəlif inkişaf ssenarilərini nəzərdən keçirirlər, amma hələlik real təhlükə hiss olunmur. Bugün Ukrayna güclü orduya, misli görünməmiş beynəlxalq dəstəyə və Ukraynalıların öz dövlətinə inamına sahibdir. Ona görə də düşmən bizdən qorxmalıdır, biz ondan deyil deyə nazir bildirib.